əsr fransız yağı əsr fransız inəklərin südündən hazırlanır. Bəs əsr fransız inək hansıdır? Bu sualın cavabını Fransada axtarırıq. Artıq ilk müsahibimiz var. Salam, özünüzü təqdim edin. Janine. Sizcə əsl fransız inəyi hansıdır? Səsəl don l'origine. Nəsil nəcabəti fransız olan, başqalarını deyə bilmərəm. Biz fransız inəkləri heç kimə qız vermirik, heç kəsdən də qız almırıq. Bəs qoşulub qaçanlar necə? Onu zora fotoğradım da. French Cow, əsl fransız inəyindən əsl fransız yağı. Bu sualın cavabını biz Fransada axtarırıq. Bəhram. Sülrufrə? Eləmə, eləmə.